Qəbula çox az qalıb, təkrara davam edin. Elektron intensivlik xətləri istiqamətində 20 volt potensiallar fərqini keçdikdə kinetik enerjisi necə dəyişər? İntensivlik xətləri müsbətdən mənfiyə doğru yönəlir. Elektrona sahədə təsir edən qüvvə bu istiqamətdə yönəlir, müsbətə cəzb olunur, mənfidən itələnir. Sürətlə qüvvə əks istiqamətdə olduğuna görə elektron bərabər yavaşayan hərəkət edəcək. Sürəti get-gedə azalacaq. mv kvadratı böl 2-yə baxsaq, kinetik enerjisi də get-gedə azalacaq. Yəni kinetik enerji 20 elektron volt azalar. A bərabərdir YU. O da bərabərdir Y vurulsun, Fi1 çıxılsın, Fi2. Nəzərə alsaq ki, elektron mənfi yüklüdür. Onda qarşıya bir mənfi yazmaq lazımdır. Mənfi, potensiallar fərqi 20 voltdur. 20 elektron volt. Mənfi aldığımız üçün iş mənfidirsə, deməli kinetik enerji azalır. Ona görə 20 elektron volt azalar.